Ankara ve Kiev arasında əməkdaşlıq regional sabitliyi gücləndirəcək. Bu sözleri Amerika Birleşmiş Ştatları Dövlət Departamentinin sözçüsü Ned Price Türkiye Prezidenti Recep Tayyip Erdoğan'ın Ukraynaya səfəri ilə bağlı deyib. Bildirib ki, Erdoğan'ın Kiev'e səfəri NATO müttəfiqləri Türkiye ve Ukrayna arasında əməkdaşlığın göstəricisidir. Bunun regional sabitliyi ve Ukrayna'nın müdafiə qabiliyyətini gücləndirəcəyini düşünürük, deyən Price Rusiyaya da səslənib. O, rəsmi Moskvanı dezinformasiya kampaniyasını dayandırmağa ve iki ölkə arasındaki gərginliyi aradan kaldırmağa çağırıb. Qeyd edək ki, ötən gün Türkiye Prezidenti Recep Tayyip Erdoğan Kiev'e səfər edərək, həmkarı Ukrayna Dövlət Başçısı Volodymyr Zelenski ile görüşüb. İki ölkə liderinin başçılığı ile müxtəlif strateji sahiller üzrə sazişler imzalanıb.